Dəyərli izləyicilərim, hər vaxtınız xeyir. Əlinizi una batırmadan bir ətli kətək hazırlayaq. Çox tez hazırlanacaq və əgər kimsə zəng edib qonaq gəlirsə, baxın, 3 yumurta, bir az qeymə, duz, iyot, bitki yağı, birazcık göyərti, 2 soğan, bir diş sarımsaqla bu kətəni hazırlaya bilərik. Əlbəttə ki, birinci növbədə soğanı doğrayıb, əti qovuracağıq. Soğanı doğrayıb, üzərinə bir diş sarımsağı rəndəleyib qoyuruq ocağa 2 xörəq qaşığı da bura yağ əlavə edirik. Soğan qovrulduqdan sonra onun üzərinə ətə əlavə edəcək, hamsi birlikdə qızaracaq. Xəmrimizi hazırlayaq. Xəmiri hazırlamaq üçün bir stəkan qatıq götürürəm, yarım çay qaşığı soda. Bunu yaxşıca qarışdırıram ki, soda artıq köpüşsün. Qatıq yoxdursa, kefir varsa kefirdən istifadə edə bilərsiz. Və indi bura 3 xörəq qaşığı bitki yağı əlavə edirəm. 3, 4 ola bilər. Bunu da yaxşıca qarışdırdıq Üç yumurta var idi. Bir sarısını bir qırağa ayırıram, qalanlarını əlavə edirəm qatığın üzərinə. Bir çimdik duz əlavə elirəm, qarışdırıram. Növbə çatdı una. Dədim ki, əlimizi una vurmayacağıq, təkcə stəkanda olan una əlavə eləyəcəyik. Bir stəkan dolu. İkinci stəkanın isə başından bir qaşıq unu götürürük, qalanını boşaldırıq həmin bu qarışımın üzərinə və qarışdırırıq. İndi xəmirin qalınlığını görəcəksiniz, necədir? Baxın. Yaxşıcı qarışdırırıq, topalar qalmasın və bu cürə bir xəmirimiz var. Bir hissəsini götürüb ayırırıq bir qarağa, digərini soba tavasını yaxşıcı yağlayın, boşaldığınız üzərinə və ya kağızınız varsa kağız salın, kağızın üstünə boşaldın. Yaxşıcı paylaşdırırıq bütün tavanın ölçüsündə üzerinə də artıq bir az soyulmuş. Görürsüz burada qıymamız var, qızarmış aldı. Üzərinə duz, istiot, paprika, sarımsaq quru nəyiniz varsa, ürəyiniz daha dorsa, nə xoşlayırsa ona əlavə edirsiniz. Mən bunlara əlavə elədim, həm acı istiot, həm qırmızı şiri istiot, həm sarı köyük, həm də ki, baxın, bir az acı da kəkli otu əlavə eləyirəm və boşaldıram bu xəmirin üzərinə. Daha dorsu paylaştırıram hər yerinə bərabər şəkildə. Tam paylaştırdıqdan sonra ayırdığımız xəmiri, ayırdığımız xəmir isə o ə, ümumi xəmirin hardasa 1/3-i ola bilərdi. Üzərinə bucura bir torba yardımı ilə sıxıram. Burda xəmiri mayalandırmaq lazım deyil, gözləmək lazım deyil, əlinizlə xəmiri yaymaq, dartmaq, kəsmək, ölçmək lazım deyil. Təkcə testələsi qarışdırıb soba tavasına yerləşdirmək lazımdır. Hə, sobamızı da salırıq 180 dərəcəyə. Bir yumurta sarısı ayırmışdıq, onu indi çəkə bilmərik çünki bu xəmir çox yumşaqdır. Onu 115 dəqiqədən sonra sobadan çıxardırıq. Baxın, mən çıxardım və Yumurta sarısını da üzərinə çəkirəm bucura və yenidən göndərirəm sobayə 10 dəqiqəlik. 10 dəqiqədən sonra həmin yumurta da qəşəngcə qızaracaq və kətəmiz də axır ə, bişmiş halına gəlib çatacaq. Baxın beləliklə çox gözəl olmayan lakin həddindən artıq tamlı, keyfli olan bir açıq kətəmiz alındı yumru iləsəniz kətə formasını verə bilərsiz. Bu halda ya pirog deyersiz, ya börek deyersiz, açıq böyük və qalınlığını görürsüz. Tamına isə heç söz də ola bilməz. Nə qədər ləzzətlidir. İlladakı əlimizi xəmirə vurmadıq, vaxtımız çox getmədi və artıq masaya verə bilərik, baxın. Siz də hazırlayın, rəylərinizi yazın. Suallarınız varsa suallarınızı verin. Ruz bereketiniz bol canlı sağlam olsun. Gelen videolarda görüşmek üzere. Hudafiz.